Əziz dostlar, Xırdalan şəhərində, mərkəzi yolun kənarında, Xırdalanın mərkəzində, Heydər Parkına, Təzə Bazara, Köhnə Bazara yaxın bir ərazidə 3 otağa düzəlmə ümumi sahəsi 75 kvadrat təşkil edən mənzilimiz satışa çıxıb. Bütün əşya ilə birlikdə satılır. Bura qonaq otağıdır əziz dostlar. Kupçalı dövlət ipotekasına yararlıdır. Qonaq otağından eyvana çıxış var. Evin isitmə sistemi kombidir. Bütün əşyalar qalır. Burada mətbəx hissəsi, mətbəxdən də eyvana çıxış var, dəyərli dostlar. Yaxşı binalardan biri hesab olunur, mərkəzdə yerləşir. Metro istiqamətində hərəkət edən marşrutlar binanın tam yaxınlığından keçir, əziz dostlar. Geniş belə bir dəhliz hissəsi, sol tərəfdə ümumi sanuzeli. Bütün əşyalar qalır, bir daha qeyd edirəm. 16 mərtəbəli binanın 9-cu mərtəbəsində binanın iki sürətli müasir lifti var. Burada isə böyük yataq otağı. Qiymət 137.500 manatdır. Cüzi endirim nəzərdə tutulur. 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.